Tövhid əhli olmaqla, yaşamaqla. Tövhid deyəndə, yəni tövhid əhli olmaqla, muvahhid olmağın ilə bəs edir ki, sən sinən, qəlbin genişlənsin sənin. Muvahhid. Qardaşım, tək Allahdan qorxursan. Tək Allahdan, həyatda heç kimdən qorxmursan bu aləmdə. Tək Allahı sevirsən. Tək Allaha rəca edirsən. Tək Allaha ümid, tək Allaha etimad edirsən. Tək ona ibadət edirsən. Tək ona yalvarırsan. Tək ona ümid edirsən. Tək onun hər şeyə qadir olduğuna etiqad edirsən. Hər şey onun əlindədir, buna etiqad edirsən. Onun izni olmadan yarpaq ağacdan belə düşmür yerə, buna etiqad edirsən. Onun istəyi olmadan bu həyatda baş vermir heç nə. O istəyirsə dərhal baş verir. Bunu muvahhidsən. Budur deyir. Qəlbin, sinənin köklənməsi, genişlənməsinin ən böyük səbəbidir. Ən böyükdir vallahi. Və orada sayır bir neçəsinin birinci bunu